Yaman darıxmışam sənin üçün, yaman. Mən əsir düşmüşəm öz istəyimə. Nifrəti gizlətmək asandan asan. Sevgini gizlətmək mahalmış demə. Könlümdən haraylar yüksəlir yenə. Bu necə haraydı, bu necə haydı. Öhdəmdən gələrdim gözüm üzünə, qulağım səsinə. Darıxmasaydı. Yaman darıxmışam. Bu nədir belə? Ağlım sağa baxır, ürəyim sola. Ürəyim dönübdü göy göyərçinə. Qonub sən gedəli, sən gələn yola. Yaman darıxmışam. Hər axşam çağı arzumu günəşin telinə sərdim. Mənimlə olsaydı, mən darıxmağı zamana ən uzun ölçü sanardım. Yuxuma gəlmişdi. Qısıldıq kincə, danışdıq, yeləsdi, çəkildi dərdqəm. Kölgəyə dönmüşdüm səni görüncə, sənin işığında yox oldu kölgəm.